Salam, xəbərlərə baxırsınız. Əvvəlcə anonslarla tanış olaq. İlqar Məmmədovun kassasiya şikayətinə baxış təxirə salınıb. Əfqan Muxtarlının saxlanma şəraiti ağırlaşdırılıb. Fransada səfirliklərin yerləşdiyi ərazidə dəhşətli yanğın baş verib, ölənlər var. İndi isə daha ətrafı. Azərbaycan Xalq Cəbhəsi Partiyası daha iki fəalının polis tərəfindən saxlandığını bildirib. Bu barədə AXCP rəyasət heyətinin üzvü İlham Hüseyn məlumat verib. Fəallardan birinə 25 sutka inzibati həbs verildiyi bildirilir. AXCP-nin daha iki fəalı saxlanılıb. Bu barədə AXCP rəyasət heyətinin üzvü İlham Hüseynov məlumat verib. Onun sözlərinə görə, fəallardan Elnur Cabbarlı fevralın 3-ü axşam saatlarında evlərindən Abşeron rayon polis bölməsinə aparılıb. Amil Məmmədzadəni isə fevralın 4-ü saat 16 radələrində saxlayıblar və o, Suraxanı rayon polis idarəsinə aparılıb. İlham Hüseynov vurğulayıb ki, gənclərin saxlanması siyasi fəaliyyətləri ilə bağlıdır. Ehtimal var ki, onlara da 20-25 sutka inzibati cəza verilsin. Həbs olunan fəallarla bağlı hələlik polis idarəsindən və Daxili İşlər Nazirliyinə münasibət almaq mümkün olmayıb. Fevralın 4-ü axşama doğru məlum olub ki, Məmmədzadə 25 sutka müddətinə inzibati qaydada həbs olunub. AXCP-dən verilən məlumata görə təkcə bu ilin yanvar ayında 30-a yaxın siyasi fəal inzibati hüquq pozuntularında günahlandırılaraq 20-25 sutkalıq həbs cəzası alıblar. Azərbaycan Prezidenti İlham Əliyev Elşən Rövşənoğlu Salahovun Bakı Şəhər Xəzər rayon icra hakimiyyətinin başçı təyin edilməsi haqqında sərəncam imzalayıb. Sərəncama əsasən Elşən Rövşənoğlu Salahov Bakı Şəhər Xəzər rayon icra hakimiyyətinin başçı təyin edilib. Real Partiyasının lideri İlqar Məmmədovun işi üzrə kassasiya şikayətinə baxılması martın 28-nə təyin edilib. Bu qərarı bugün Əhməd Nur Məmmədovun sədrliyi ilə Azərbaycan Ali Məhkəməsinin hakimiyyəti qəbul edib. İlqar Məmmədovun kassasiya şikayətinə baxış təxirə salınıb. İclasın başqa vaxta keçirilməsinə səbəb müdafiə tərəfinin kassasiya şikayətinə əlavələri təqdim etməsidir. Dövlət ittihamçısı Şövkət Mehralıyev zərər çəkən tərəfin əlavələri ilə tanış olmaq üçün vaxt istəyib, lakin vəkil Fuad Ağayev əlavələrin cüzi olduğunu diqqətə çatdırıb. Buna baxmayaraq, hakim iclası martın 28-nə keçirilməsi barədə qərar qəbul edib. Müdafiə tərəfi belə uzun fasilənin verilməsi sini əsassız hesab edir və bunu prosesin qəsdən yubadılması kimi qiymətləndirir. Bugün bir qrup qaçqın və məcburi köçkün qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin qarşısında etiraz aksiyası keçirib. Onlar verilən vədlərin yerinə yetirilmədiyi üçün etiraz etdiklərini bildiriblər. Bugün 250 nəfərə yaxın qaçqın və məcburi köçkün, qaçqın və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin qarşısında etiraz aksiyası keçiriblər. Onlar mənzil şəraitlərinin yaxşılaşdırılması ilə bağlı, qaçqın.com tərəfindən verilən vədlərin yerinə yetirilmədiyi ilə bağlı etiraz etdiklərini bildiriblər. Belə ki, qaçqın.com-dan onlara verilməli olan mənzilləri ala bilmədiklərini və şikayət üçün Azərbaycan Respublikasının qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin sədri Rövşən Rzayevin qəbuluna düşə bilmədik. Dilə gətiriblər. Onların dediklərinə görə komitə əməkdaşları və sədrin köməkçiləri Rövşən Rzayevin onlarla görüşməsinə maneçilik törədirlər. Etirazçılar bildiriblər ki, problem hələ Əli Həsənovun komitəyə sədrlik etdiyi dövrdən başlayıb. Aksiya iştirakçılarını heç kim qəbul etməyib. Onlar sonuna kimi öz haqlarını tələb edəcəklərini və aksiyaların davam etdiriləcəyini bildiriblər. Bura niyə gəlmisiniz? Səbəbi nədir? Konkret problemimizi deyər sizə. Köçün, Laçın rayonu, Çadınlar kəndindən. Gətirib bizə ev veriblər. Biz üç nəfər. Oğlum da daha evlənməlidir. Gətirib bizə iki otaq veriblər. Balacadır, ona yerləşmirik. Nə də veşimiz yerləşmir. Və biz harada, uşaqları harada yatırırız. Belə, deyər oğlum geçsin, kirədə qalsın evlənəndə. Kim deyir sizə bunu? Bunlar nədir? Eldar Məlum. Eldar Məlum. Vəzifəsi nədir? Vəzifəsini bilmirəm nədir? Nümayəndədir. Başın komudadır, nümayəndədir. Yəni bu ilə bağlı müraciətiniz olub əvvəllər? Bəli, ərli yazıb vermişim. Ərli yazıb vermişim ki, biz iki otaq istəmirik də, bizə Qobulan verin. Qobu şəhərcindən, parkından. Onlar da deyir ki, yox elə nə vermişik, odur. Biz də yerləşmirik, qalmışıq elə o yerdən. Tərəf info saytının baş redaktoru Nurəddin İsmayılovun məhkəməsi başlayır. Hazırlıq iclası fevralın 11-nə təyin edilib.
Tərəf info saytının baş redaktoru Nurəddin İsmayılovun cinayət işinin ibtidai istintaqı başa çatıb. İş Bakı Ağır Cinayətlər Məhkəməsinə verilib. Hakim Zeynal Ağayevin sədrliyi ilə hazırlıq iclası fevralın 11-nə təyin edilib. Baş redaktora qarşı cinayət məcəlləsinin 281.2-ci, 309-cu və 313-cü maddələri ilə ittiham irəli sürülüb. Bu barədə Nurəddin İsmayılov özü məlumat verib. Baş redaktora qarşı cinayət işi 2018-ci il iyulun 13-də Bakı Şəhər Prokurorluğunda qaldırılıb. Jurnalist Əfqan Muxtarlının cəza çəkdiyi 16 saylı koloniyada saxlanma şəraiti pisdir. Bu barədə onun qardaşı Ramazan Muxtarlı bildirib. Onun sözlərinə görə sutqa ərzində 4 saat istilik verilir. Nəticədə məhbuslar arasında xəstəlik yayılıb. Öskürək, qızdırma adi hala çevrilib. Əfqan Muxtarlının həyat yoldaşı ilə telefon danışıqlarına məhdudiyyət qoyulub. Bu barədə onun qardaşı Ramazan Muxtarlı bildirib. Onun sözlərinə görə koloniyada tibbi xidmət yoxdur. Kimin imkanı varsa öz hesabına dərman alır. Kameralar soyuq olduğundan müalicənin əhəmiyyəti olmur. Müəssisə rəhbərliyi yaranmış vəziyyətin dəyişməsi üçün heç bir tədbir görmür. Normal qidalanma yoxdur. Koloniya məhbusla doludur. Bir yataq yerinə 3 nəfər düşür. Yay aylarında bəzi məhbuslar dəhlizdə yatırdı. İndi hamı kamerada yatır. Yer olmadığına görə növbə ilə yatırlar sutqada 4 saat. Bundan əlavə jurnalistin Avropada siyasi mühacirətdə olan həyat yoldaşı Leyla Mustafayeva ilə telefon danışıqlarına məhdudiyyət qoyulub. Telefon xəttinin Aztelekom tərəfindən borc olduğuna görə xarici çıxışlarının bağlandığını bildiriblər. Əslində, məqsəd Əfqanın həyat yoldaşı ilə əlaqələrini kəsməkdir. Çünki o, Əfqan Muxtarlının problemlərini beynəlxalq səviyyədə işıqlandırır, mətbuata məlumatlar verir. Penitensiar xidmətin İctimaiyyətlə Əlaqələr Şöbəsi müdiri Mehman Sadıqov sutqada 4 saat istiliyin verilməsini təksib edib. Onun sözlərinə görə cəza çəkmə müəssisəsində kombi sistemi quraşdırılıb və fasiləsiz istilik verilir. Mehman Sadıqov qidaların keyfiyyətsiz olması haqqında deyilənləri də doğru saymır. Onun sözlərinə görə hətta diabetli xəstələr üçün ayrıca qida verilir. Orada saxlanılan məhbusların sayı saxlanma limitindən qat-qat aşağıdır. Mehman Sadıqov telefon danışıqlarının məhdudlaşdırılması barədə məlumatı da təksib edib. Fransada güclü yanğın baş verib. Məlumata görə insan tələfatı ilə nəticələnən yanğın paytaxt Parisdə 8 mərtəbəli binalardan birində qeydə alınıb. Fransada 90-dan çox ölkənin səfirliyi olan ərazidə yanğın baş verib. İlkin məlumata görə gecə baş verən hadisə zamanın 7 nəfər ölüb, 28 nəfər isə yaralanıb. Onlardan bəzilərinin vəziyyəti ağırdır. Bu barədə France Press agentliyi məlumat yayıb. Əraziyə 200-dən artıq yanğın söndürən cəlb edilib. Ətraf binalarda yaşayanlar evakuasiya edilib. Gecə saat 1 radələrinə başlayan yanğın Parisin 16-cı dairəsi adlanan ərazidə Erlanje küçəsində baş verib. Burada dünyanın 90-dan artıq ölkəsinin səfirliyi yerləşir. Hələlik hadisənin səbəbləri barədə heç bir məlumat yoxdur. Bu saatlıq bu qədər. Axşam xəbərlərini izləməyi unutmayın.